Gürcüstanda əcnəbilərin avtomobil alması üzrə rüsumlar artırılacaq. Gürcüstanın Daxili İşlər Nazirliyinin Xidmətlər Agentliyinin bəzi xidmətləri üzrə yeni rüsumlar tətbiq olunacaq. Bununla bağlı qanun layihəsi hazırlanıb. Sənədə əsasən Gürcüstanda xarici ölkə vətəndaşlarının alacağı və yaxud təkrar ixrac edəcəyi nəqliyyat vasitələri ilə bağlı rüsumlar artırılacaq. Tranzit nömrənin verilməsinə görə 50 lari, yəni 32 manat həcmində hazırki rüsum 370 lariyə, 233 manata qədər qaldırılacaq. Gürcüstanda alınan və yaxud təkrar ixrac üçün nəzərdə tutulan bir nəqliyyat vasitəsi üçün müvafiq ekspertiza aktının tərtib olunmasına görə isə rüsum 180 lari, 113 manat həcmində müəyyən ediləcək. Bu rüsum hazırda 100 lari, yəni 63 manat təşkil edir. İxrac və təkrar ixraca görə nəzərdə tutulan nəqliyyat vasitəsi üçün agentlik tərəfindən gömrük bəyannaməsinin və yaxud qeydiyyat şəhadətnaməsinin doldurulması üçün rüsum isə 130 laridən 82 manatdan 200 lariyə, yəni 126 manata dək artırılacaq. Qeyd edək ki, bu ilin yanvar-oktyabr aylarında Gürcüstandan Azərbaycana 181 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində 6771 ədəd mini avtomobili ixrac olunub.